Mənim elə bir bəxtim var ki, göydən bir boğun qızı tökülsə, mənim qucağıma Samiraldo düşər. Mənim elə qismətim var ki, göydən hamının əlinə bir karufka dollar düşsə, mənim əlimə boş karufka düşər. Mənim elə qismətim var ki, dünyanın ən gözəl gözlü qızı mənə aşıq olsun deyə cadu etsəm, dişi eşək mənə aşıq olar. Elə qismətim var ki, oğlan sevsəm mavi çıxar. Məndə elə qismət var ki, hamı Marsa getsə yaşamağa, yer üzündə bir tək mən yaddan çıxıb qalaram. Mənim elə qismətim var ki, hamı Moskviyə gedib milyonçu olsa, mən gedib alkaş olacaq. Mənim elə qismətim var ki, dost bir barı xalandıqlarım, bir gün sonra məni tanımazlar. Mənim elə qismətim var ki, dünyadakı bütün oğlanlar centilmen olsa belə, mənə yenə öküzü düşər. Mənim elə qismətim var ki, qara pişi olsam, hər hansı bir adamın qarşısından keçsəm, adama yox, mənə nəsə olar.